Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Xural.com saytının rəhbəri Əvəz Zeynalıdır. Əvəz bəy, xoş gəlmişsiniz. Sağ olun, xoş gördünüzə gəlmiş. Əvəz bəy, Kamal Abdullah tərəfindən məhkəməyə verilmişsiniz siz və universitetin 3 əməkdaşı səhv etmirəmsə. Ümumiyyətlə, bu xəbəri ilk dəfə eşidəndə hansı hissələr keçirdiniz? Valla, mən məhkəmə xəbərini işləndə adətən bu reaksiyasızlığa öyrəşmişəm. Çünki mən o qədər məhkəmə iddiaları gəlib ki və o qədər qeyri-adi məhkəmə iddiaları gəlib ki, bu məsələ məndən 1 milyon manat istədikləri vaxtlar olub, hələ manatın hörmətli vaxtlarında. Buna görə də mən əslində bu Kamal Abdullahdan bu xəbəri və bu reaksiyanı gözləmirdim deməyim, gözləyirdim. Çünki bu adamların bir şəbəkəsi var və bu xanımlarla da baş verən proseslərin nəticələrini mən bilirdim, əvvəlində bilirdim. Daxildə müəyyən dərəcədə bir hadisələr gedirdi. Bu qızları bir-bir işdən çıxardırdı, dekanı işdən çıxartdı, sonra dekanı müdafiə elədiyi üçün digərini işdən çıxartdı, sonra bir yaşlı qadını işdən çıxartdı. Bu məsələlər, bu reaksiyalar mənə gəldikcə və təbii ki, mən bizim adımızı qarışdırdı bura Xural məsələsi. Ondan sonra məni bir dəfə dəvət elədi Dillər Universitetinə və bu dəvətdən sonra da mən təbii ki, getmədim, imtina elədim və ondan sonra da müəyyən dərəcədə sözlər eşitməyə başladım ki, Kamal müəllim məcbur olacaq, Kamal müəllim sizi məhkəməyə verə bilər, filan-filan belə. Yəni, mən bunu təxminən gözləyirdim, amma bilmədim, yəni açıq bilmədim. Mən dostlardan zəng elədilər, mediyadan zəng elədilər ki, bəs Kamal Abdullah sizi məhkəməyə verib. Və təbii ki, mən də cavabları verdim. Dünən 2-3 gün bundan əvvəl biz məhkəmədə olduq. Orada yalnız iddia rəcələrini götürdüm, tanış oldum. İçəridə məhkəmə zalında nə baş verirdi? O, məhkəmə zalında əslində baş verənlər baş verdi. Bizim bütün məhkəmələrimiz demək olar ki, qalma-qalı keçib. Yəni, biz, mənim yadımdadır, mən Ağır Cinayətlər Məhkəməsində mühakimə olunanda o zaman bizim bir deputat məsələsi də var idi. Mənim əsas müştərim o deputat idi. Biz məsələ o deputatın 60 nəfərlik jurnalistlər dəstəsini döydük zallardan, birini pəncərədən atdıq, birini qapılardan çıxdılar. Bu deputat və bunun ailəsi Ağır Cinayətlər Məhkəməsinin hakimlərinin qapısından çıxdı. Yəni, biz orada bir elə bir qladiatorluq eləyirdik. Yəni, çünki bir məcbur idi, bizim üstümüzə gəlirlər və oradan biri vurur, buradan biri vurur. Çox tərbiyəsiz bir məhkəmə prosesi keçdi və Ağır Cinayətlərdə də mənim üzümə duran məmurların stajları və abiyomları böyüyür. Bunun biri bazar komuydu, bir Azərbaycan nəşriyyatının direktoruydu, biri nə bilim deputatıydı, biri nə bilim, belə bir qəribə-qəribə birinin Azərbaycanda Bakırın bütün göydələnlərinin yarısını bu tikib. Belə bir əcaib qəraib adamlar idi bunların hamısı və bunların hamısı qüdrətli adamlar idi. Demək istədiyim nədir? O günkü məhkəmə prosesində bu baş verənlər onun yanında çox xəfif bir şeydir, amma mən həyatda və dünyada 50 yaşım var, 50 min vəkil görmüşəm, Azərbaycanın bütün hakimləri tərəfindən məhkum olunmuşam, mühakim olunmuşam. Mən bu tip vəkil görməmişdim. Yəni, aradan artıq 1-2 ay, 1-2 gün keçib, mənim o haqda çox özəl fikirlərim var. Əslində, burada dediyim də özəldir, çünki mən o gündən bəri nə status yazmamışam, bir vəkillər kollegiyasına müraciət eləmişəm, o da mətbuatdan hələ deyilməyib, o da burada deyilir. Yəni, dediklərimin hamısı burada eksklüziv sayıla bilər də. Amma mən o tip vəkil görməmişəm. Və o gündən də bəri mən yüz ölçdüm, bir biçdim, dostlarla məsləhətləşdik, müəyyən xəbərlər aldım. Məlum oldu ki, o günkü vəkil ora təxribata gəlibmiş, hədəf məni özümdən çıxardıb onu vurmağı, nail olmağı imiş və çox şükür, çox şükür yaradana ki, mən onu vurmadım o gün. Çox şükür.
Əvəz bəy, ümumiyyətlə sizin bu prosesə, bu məsələyə münasibətiniz mənim üçün və tamaşaçılar üçün də maraqlıdır. Nəyə görə Vüsalə xanımın əgər bu qədər belə deyək, disiplin saymamazlığı varsa, işinin öhdəsindən gələ bilmirsə, sonra orada bir xanımın adını qeyd etdi, universitetin sözcüsü Cavid Zeynalı ki, o xanım uzun illərdir orada masajçı diplomu ilə işləyir, özdə baş məsləhətçi işləyib. Sizcə bu qədər mənfi göstəricilər varsa, bu xanımlar nəyə görə o vəzifəsindən vaxtında uzaqlaşdırılmayıb? Deməli, mən o xanımların heç biri haqqında nə irəli, nə geri söz demək haqqını özüm də bilmirəm. Və əgər o universitetin sözcüsü də, mən onu tanıyıram, onların hamısının ilk yazılarını mən vermişəm. Onlar hamısı böyük mətbuata Xural qəzetindən addımlayıblar. Mən o verilişə də baxdım, çox təəssüf elədim. Bilirsiniz, Kamal Abdullahın yanında işləmək olar, amma Kamala oxşamaq olmaz. Kamal Abdullah ilə bir yerdə yemək yemək olar, araq içmək olar, amma Kamal xarakterdə olmaq olmaz. Yəni, mən bu adamın son həftələrdə çox təəssüf, mən onun haqqında çox təəssüf ki, müsbət düşünmüşəm. Görünür ki, Azərbaycan elitasında müsbət adam yoxdur. Görünür ki, bunlar Azərbaycanı rəzil günə salıblar. Görünür ki, Allah rəhmət eləsin, Avropanın çox böyük dövlət adamlarından biri Alman gəncinə xitab eləyir. Deyir ki, Alman gənci, sən qarşıdakı mübarizədə mənasız Alman filosoflarının, akademiklərinin, professorlarının, alimlərinin, yazıçılarının cilt-cilt kitabları ilə qarşı-qarşıya gələcəksən. Sən hər addım atsan, o professorlar öz külliyyətinlə sənin qarşına çıxacaq. Sən onların hamısını əlinin bir kənarından itələ və öz yolunu seç. Bu, Almaniyanın quran böyük kişilərdən birinin sözüdür. Dediyim bilirsiniz nədir? Hər addımda bizim qarşımıza bir ziyalı obrazında adam çıxardıblar. Sovet hökumətinin axtaladığı, Sovet hökumətinin mənəviyyatını sındırdığı, Sovet hökumətinin çörəyini yiyən, Sovet hökumətinin suyunu içən, Sovet adamlarıdır bunlar, başa düşürüz. İndi bu Sovet adamlar gəliblər, hərəsi bir universitetdə oturublar, köhnə part nomenklatura qayıdıb, Azərbaycanda balaca bir SSR yaradırlar. İndi bunlar oturublar, onu oradan kəsirlər, bunu buradan kəsirlər. Mən Vüsalə Ağabəylinin orada nümunəvi işçi olub-olmamağı mənə əlaqədar eləmir. Mənə əlaqədar edən odur ki, sən bu cavan adamı basıb əzə bilməzsin. Mənə bircə bu maraqlandır. O biri qız var, Pərvin Mürsəlova. Onu Vüsalə Ağabəylini müdafiə etdiyinə görə işdən çıxardı. Sən bu qədər keyfi hərəkət edə bilməzsin. Nə tərbiyəsiz sözdür ki, masaj diplomundan adamlar orada işləyib. Masaj diplomundan bu adamı sən işlədibsən. Bu adam bir Azərbaycan qadınıdır. Üzr istəyirəm, maraqlı məqam da odur ki, Cavid Zeynalı bunu Kamal Abdullahın humanistliyinə yazır. Yox, bu deyil, bir əlin verdiyini bir əl bilməz. Da, bu Həzrət Əlidən qalan şeydir. Sənin humanistliyin sən başova dəysin. Sən bu humanistliyi eləyib, indi bu humanistliyi cəmaatın içində buna kompromat kimi irəli sürürsən. Budur, bunların kişiliyi, kişilik dəyərləri, bunların belə baxdığı ali dəyərlər. Və ümumiyyətlə, heç bir şeydən sən öz əməkdaşlarından mübarizə aparırsan. Dünən bir dənə də tələbənin yazısı çıxdı ki, Kamal Abdullah belə eləyir. Orada bir siz o günü bir qızdan danışdınız, hansı intihar eləyən, intihar eləmək istəyən bir qızdan danışılır. Hansısa 13 qadının ərizəsindən söhbət gedir. Bu yaxınlarda bu 13 qadının ərizəsi çıxacaq ortaya. Yəni, 13 qadın birdən-birə prezidentə müraciət edir. Gediblər prezident administrasiyasına. Xanıma məktub yazıblar. 13 qadının ərizəsi indi yoxdur. Yəni, Azərbaycanda çox unikal bir şərait yaranıb. Bir elm məbədini tiraniyaya çevirirlər. Tələbəni tələbənin üzünə qoyurlar, müəllimin üzünə qoyurlar, adamlar salam vermirlər, mənasız bir kart gətirirlər, ondan sonra onun maaşını kəsirlər. İt yiyəsini tanımır. Sən hansı hüquqla, hansı üzlə əvvəl Zeynalını məhkəməyə verirsin? Kanal 13-də Vüsalə Ağabəylinin burada sizdən oturduğu müsahibəsini kağıza çıxardıblar. 23 səhifə. O kağızın arxasından da Vüsalə Ağabəylinin verməli olduğu təksibi yazıblar. Onu məhkəməyə iddia kimi əlavə ediblər. Bunların başı işləyir. Bu nə hüquq anlayışdır? Məndə Xuralda mən Vüsalə Ağabəyli ilə müsahibə eləmişik. O müsahibənin mətnini çıxardıblar 17 dəqiqə.
Orada da xırda yazıblar ki, Müsailə Ağabəyli burada dedikləri fikirlərini imtina etsin. Allah Hitlerə də rəhmət eləsin, Sezara da rəhmət eləsin, hansı qaniçən var bu dünyada köpək uşağı, onun hamısına rəhmət eləsin. Kamal onların hamısından, hamısından əzazil və zalimdir. Adama deyir ki, sən ümumiyyətlə danışdığın fikirdən imtina elə. Ay kişi, adam məhkəmə görmüşük ki, uzun məhkəmə iddiaları olar, orada yazarlar ki, nə bilim, bu sözdən xoşum gəlməyib, bu sözü özümə qarşı tutaq ki, təhqir hesab edirəm. Adam vətəndaşların danışdıqları hər şeyi, dünən o günü burada danışdı o cavan oğlanı, adını çəkmək istəmirəm, çox istədiyimlə. Deməli, o cavan oğlan burada deyir ki, prezidentə xanıma müraciət ediblər şər böhtan. Deməli, siz fikir verin, ha, görün Azərbaycanda nə qururlar bunlar. Prezidentə müraciət eləmək olmasa, Mehriban xanıma da müraciət eləmək olmaz bu adamlardan. Bunlar şikayəti və müraciəti təhqir hesab edirlər. Qardaş, dünyada heç bir zaman belə şey qurulmuyor. Bunlar nə əcaib bir dövlət qururlar. Bu şeyin bir gözəl bir şeiri var idi. Yahu deyirdi, nə əcaib bir dünyadır bu. Ona görə də Kamal Abdullahın bir dənə çarəsi var. Bir dənə yolu var onun. Ya istifa verib geçsin, ya da prezident onu bu məsuliyyətdən azad eləsin. Onun nəvəsi zadı da yoxdur, deyirsən. Bilmirəm, ailə düzəni necədir onun? Çünki bu boyda zıppıltını eləyən adamın bir normal ailə düzəni də olmalıdır. Bu adam geçsin, nəvəsi varsa nəvəsindən oynasın, qonşusu varsa qonşusundan oynasın, yaxşı nərtaxta oynaya bilirsə, geçsin qonşularından olsun, nərtaxta oynasın, yaxşı araq içəndir. Geçsin bu cavan adamları yıxsın, yaxşı araq içsin, səhərə kimi, mən bilirəm. Cavan-cavan içən uşaqların şotunu ödəsin. Yəni, bu adam başqa heç nəyə yaramır. Nə ziyalı? Mən onu dünəndə sırağı gündə dedim. Bu adam qaranlığın adıdır. Qaranlığın adı Kamal Abdullah. Çünki sən durub dururkən bir media orqanını ver, həm də məni ver məhkəmiyə. Qardaş, bunu Azərbaycan da bilir, bunu hamı da bilir. Yəni, bu məhkəmə proseslərini mən qorxan deyiləm, çəkilən deyiləm, müəllif yazısı yazmamışıq. Bir səhv eləməmişik, həmişə yazmışıq ki, axsaqqal, hörmətli, professor, akademik, maşallah, o qədər də şeyi var ki, bunun titulu var ki, hörmətli prezident bunun dostudur. Hər həftə buna bir medal verir, hər həftə bir medal düzəldirlər, oradan verir, buradan verir. Görür ki, medal qutardı, orada 3-4 dənə o tələbələr düzəldir, reket tələbələr. O tələbələrdən bir sorğu mərkəzi düzəldir. Onlar da elan edirlər ki, Kamal Abdullah ilin ən möhtəşəm rektorudur. Buradan da dərhal meydan yazır ki, bu Hafiz Paşayev harada qaldı? Bu nə qədər yekəri bə, bu Nərgiz Paşayevədən böyük rektor olur. Onu da meydan verib, ona görə də bizi məhkəməyə verib. Meydanı verdiyi yazıya görə, Xuralı məhkəməyə verib ki, bu adam nə elədiyini bilmir. Ona görə də bizim ən yaxşı halda bu adamı çalışmaq lazımdır ki, el birliyi ilə, əl birliyi, gənclər, media, hörmətli cənab prezident, möhtəşəm xanım bir yerə gələk bu adamı rahat eləyək ki, geçsin. Rahat işlərindən, güclərindən məşğul olsun. Əvəz bəy, siz də qeyd etdiniz onun haqqında olan şikayətlər, qalmaqallar. Nəyə görə bu qədər qalmaqal olduğu bir anda, artıq bir ildir bu mübahisəli məsələ gedir, ən azı Təhsil Nazirliyi buna münasibət bildirmir, o ki, qalmışdır bütün ümumiyyətlə aidiyyatı strukturlar. Valla, mən bu sistemin, bu qızlarla bağlı bu məsələyə biraz müdaxil oldum. Sonra da mediyadan, sonra işlərin özündən, bu, Azərbaycanda baş verən hadisələrin tam bir analogiyasıdır. Əli Həsənovun nəvəsi 3 dənə adam öldürdü. Düzdür mü? Yeri gəlmiş ki, Əli Həsənovun adam öldürən nəvəsinin də vəkili bizim oradakı o günkü vəkiliymiş, o möhtəşəm, o möhtərəm, o Əli Ömərovun bacısı oğlu. Yəni, deyir, dayını göstərsə, deyim kimsən da. Bunun dayısı Əli Ömərov. Bu, dayısı belə olanın özü də məhkəmədə, bir misal var, mən bugün 2-3 gün əvvəl Azərbaycan xalqı üçün yeni bir atalar məsəli, əvvəz atanın məsəlini kəşf eləmişəm. Dayısı gəzən ağacı, bacı oğlusu budaq-budaq gəzən. İndi təsəvvür edin ki, Azərbaycanda bax, belə məmurlar var. Bu məsələ, heç bir şey olmamış kimi, burada Kamal Abdullah bir dinastiya qurub özünə. Osmanlıda bunu arpalıq deyirdilər, arpalıq. Yəni, bu sənindir. Bu sənin ailənə xidmət eləyəcək, bu sənin uşaqlarına xidmət eləyəcək. Əli
Həsənovun orada bir arpalığı var. Gördünüz, bax, onun nəvəsi çıxdı. Azadlıq. Mən son günlər neçə dəfə deyirəm. Bax, bilmirəm, indi bunu əziz müəllimdən, ana müəllimdən soruşmaq lazımdır ki, bu Akif Çovdarovun adamları gəlməyib hələ Kanal 13-ə. Məsələn, onlar yaxşı pul torbalarınla redaksiyaları gəzirlər ki, biz azadlığa çıxmaq istəyirik, bizim fikirlərimizi, sözlərimizi verin. Yəni, almayın, ha? Onu deyirəm ki, yəni, onların pulları şey, heç o dünyada da qəbul olunan pullardır. Məsələn, Əli Abbasov var, 300 min bu şeyə Çovdarova pul verdiyini rəsmən qanunla bu sübut olunub. Adam kefindədir. Vidadi Zeynalov var, Rabitə Nazirliyini darmadağın edib, oturdub. İndi adamın bütün Azərbaycanın hər yerində restoranlar şəbəkəsi var, çayların üstündə, meşələrin altında, yerin təkində filan. Adam gedib öz kefindədir. Tağı Əhmədov 3 milyon dollar rüşvət verdiyini məhkəmə sənədlərindən, sənədlərindən bərgələnib, Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının sədridir. Budur, buradadır, bu binasıdır. Təzələmə ötəşim. Özdə kim yapın sədridirsə, binanı ona titirirlər. İndi biz bu belə bir düzəndə yaşayırıq. Kəmal Abdullah da, baxma biri ziyalıdır, baxma biri yazıçıdır, baxma birinin yarımçıq əliyyəsması var. Deməli, bütün əsərlər də adamların özünü ehtiva edir. Ha? Bunların özü də yarımçıq ziyalıdır, yarımçıq alimdir, yarımçıq şəxsiyyətdir. Bütün Azərbaycanı idarə edən adamlar o iri adamlar, iri çaplı adamlar. Mənə elə gəlir ki, ikiz qardaşdırlar. Heydər Əliyev o qədər möhtəşəm bir seleksiya sistemi olub ki, yəni o qəbildən olan adamların hamısını, bizim mətbuat sferasındakı adamlara baxın, Vüqar, Səfərli, Vüqar, Rəhimzadə, görürsünüz necə oxşuyur bir-birinə hamısı. Elə bil, bir atadan, bir anadan doğulur. Əflatun Amaşovdur, görürsünüz. Ondan sonra Aydın Quliyev. Yəni, bu o qədər möhtəşəm adamlardır ki, xarakterci, elə bil, bir evdə tərbiyə alıblar, elə bil, bir bulaqdan su içiblər. Bax, bütün o təhsil nazirliyi də o qaydadadır. Kamal Abdullah da müraciət edirlər administrasiyaya. Orada Fatma Abdullahzadənin yerində bir qız oturur, Fərəh Əliyeva. Sən demə, Şirməhməd Hüseynovun ya gəlinliymiş, ya qızıymış. Sən demə, onun yoldaşı Kamal Abdullah ilə yaxın dostuymuş. Oradan, bunlar Kamaldan şikayət edirlər, məktub gəlir Kamalın üstünə. İntihar eləməkdə olan qız prezidentə müraciət edir, məktub qayıdır Kamalın üstünə. Ay ki, bu Kamal, bu məktubu görməməlidir, ümumiyyətlə. Bunu yalnız dövlət təhlükəsizlik xidməti götürməlidir, araşdırmalıdır, izləməlidir, nə baş verir, nədir, düzdür mü? Bu qızlar gedir, müraciət edir Ceyhun Bayramova, Təhsil Nazirliyinə. Təhsil Nazirliyi məktubu göndərir. Kamala. Qədər 3-4 dənə cavan qızdır. Bunları basıb edəcəksiniz. Ya bunları hası yol aparacaqsınız ki? Sizin məqsədiniz nədir ki, ümumiyyətlə? Yaşlı bir qadın var. 50 ildir işləyir. Sən 50 illik əmək haqqına, əmək stajına sən deyirsən ki, bir masajist qayıdır. Biz onu işə götürdük, masajist qanı. Biz o da Kamal müəllimin humanistliyi. Bu nə kriteri? Bax, bu nə əxlaqdır? Bunun adı nədir? Sən bu qadına nəyi demək istəyirsən? Masajist qadın, o Azərbaycanda 50-100 min dənə masajistka var. Canımız ağrıyanda hamı gedir ki, biraz masaj olaq, biraz dincələk, biraz ağrılarınız gitsin. Sən nəyi demək istəyirsən? Sən hansı sətir altı informasiyanı bu millətə vermək istəyirsən ki, bu 50 ildir o masajistkanın onda sən, əgər pis idisə, bunu aşağılanmış formada deyirsənsə, onu sən niyə işlədirdin? Humanistliyi edibsənsə, kişiliyin olsun, bunu demə. Sən çox adama kömək eləyibsən, sən onun hamısını deyəcəksən. Sən kimlə araşdığını da sabah deyəcəksən. Yəni, Azərbaycanda bir çürük sistem qurulub. O çürük sistem ölkədə baş verənlərin ədalətli həllinə nail olmağa imkan vermir. Mən Kamal Abdullah məsələsinin son dərəcə irəlilədiyini düşünürəm. Məcrasını açdığını düşünürəm. Və düşünürəm ki, Azərbaycanda heç bir rektorun olmadığı qədər bu adamın kifayət qədər artıq çəpələri var və bu universitet rahatlamalıdır. Ümumiyyətlə, universitet son 10 ildir, 15 ildir. Bax, ondan əvvəl Səməd Seyidovun da vaxtında. Səməd Seyidovun vaxtında böyük qalmaqal oldu. Səməd Seyidov elə canını zorla qutardı. Bəli. Həbsdən. Demirəm ki, Səməd Seyidov mələk idi. Səməd Seyidov rüşvətxorun lap yekəsi idi. Zaten rüşvətxor olmayan adamın orada nə işi var? Sonra bir Əfqan İbrahimov gəldi. Bəli. İndi də onu şantaj edir. Yəni, bu universiteti, demirəm universitetlərin hamısı yaxşıdır. Amma universitetlər bir normal bir dizayna qoymaq lazımdır. Yadımızdadırsa, bu yaxınlarda da bir məsələ olmuşdu o Bakı Dövlət Universitetində. Abir Məhərramov da eyni dərəcəli bir qızın üstünə qışqırmışdı. Yəni, bunların Azərbaycan ziyalılarının, Azərbaycan
akademiklərinin gücü cavan və gözəl qızlara çatır. Gərək adam getsin özünü açsın. Adamlar buna, mən dünənləri o qızların birinlə söhbət elədim, Pərvin Mürsəlovu. Mən çox istəyərdim, siz onu çağırasınız və onunla tanış olasınız. Adamlarda o qədər güclü enerji var ki, İngiliscə dərnək yaradıblar. Amerikanın ən öndə gedən ziyarlarının, yazıçılarının kitablarını nəşr edirlər. Gediblər Kemalin yanına ki, dünyanın tanıdığı yazıçıları dəvət eləyək Azərbaycana. Vay, sənin başına dönüm, kənar, mənim dostumun qızına sən niyə belə dedin deyə bütün universitet təmizləmək olmaz. Bu məsələ, o insanlarla sizli, bizli işləyək, görəcəksə o qızlar, o sistem Azərbaycana necə gözəl işlər verir. İngiliscə tərcümə qrupları var, fransızca var, almanca var, oradan tərcümə edirlər, buradan tərcümə edirlər, ideya ilə otururlar, ideya ilə dururlar. Qardaş, sən bu millətin övladlarını, bu millətin təhsilindən, bu millətin insanlarından, universitetdən niyə küsürürsən ki? Hamını orada hədə qorxu gəlirlər. Bir sistem qruplar otaqların hamısında kamera quraşdırdıqlarını deyirlər. Koridorlarda dipçəklər varmış. Dipçəklərin hamısında jıçoklar varmış. Ha kişi. Koridorda böyük Heydər Əliyevin, İlham Əliyevin şəkilləri varmış. O şəkillərin hamısının arxasında jıçok varmış. Hətta Kemal Abdullah bir dəfə çıxıb bu yaxınlarda deyib ki, deyirsiniz, mən islahat aparmıram, amma mən hər mərtəbəyə şəkil qoydum. Deməli, hər mərtəbəyə bir İlham Əliyevlə, Heydər Əliyevin şəkilini qoymağı bu adam böyük islahat hesab eləyir. Bu, universitetdir, yoxsa casus yuvası? Sən hansı haqla dipçəklərə, nə bilim? Məsələn, mən buradan elə, yenə də bunun hamısını özüm deyəcəkdim, amma yenə sizə deyirəm, nə fərqi var, qardaşıq? Deməli, mən Dövlət Təhlükəsizlik Xidmətinə buradan rəsmən müraciət edirəm ki, bu Dillər Universitetini yoxlayın. Bu boyda çox nə ehtiyacı var? Siz tələbəni niyə bununla? Qeyri-qanunidir. Varsa da cinayətdir. Çəkibsənsə də cinayətdir. Çəkməyib bu sözü buraxıbsansə də cinayətdir. Qardaş, sən tələbəni yaradıcı auditoriya gələn uşağı qorxuda bilməzsən. Sən ağzını açana deyə bilməzsən, sənin videon var. Sən kimsən? Sən əxlaq polisisən orada. Sənə kim o ixtiyar verir? Bizim o türmədə bir rəis var idi. O dəqiqə başında yığırdı o şeyin qabağında, nə dadır, razvodun qabağında deyirdi ki, hamımızın səsini yazırım. Bunu bir dəfə dedilər, iki dəfə dedilər. Mən o dustaqları izah eləməkdən öldüm. Ya kişi, bu kimdir ki bu? Kimdir bu adam? Bir balaca bir podpolkovnik, min dustağın səsini yazın. Səs yazmaq üçün təqdimat lazımdır, səs yazmaq üçün məhkəmə qərarı lazımdır, səs yazmaq üçün ehtimal olunan cinayət lazımdır. Sən kimsən ki? Öyən yoldaşıma zəng elədim, dedim, bir dənə kamera gətir qələmdə, zonun içini çəkəcəm. O da gətirdi qələmi, zonu çəkdim, zonun içində də müsahibə verdim, göndərdim. Sonra dedim, kişi, nə səs yazmaq, nə filan. Hə. Yəni, Azərbaycan məmuru özünü qoyub şeyin yerinə, yəni, rektor özünü qoyub, niyə? Çünki idarə edə bilmir. İdarə etmə, Türkiyənin də universitetləri var da, Rusiyanın da universitetləri var da. Yaxşı oxuyan tələbənin, təşəbbüskar tələbənin hamısı elə bir qarşısında amada dayanıb hamı. Gəncliyi həvəsləndirməkdən qeyri bir şey ola bilməz. Bu ölkədə gəncliyi öldürməyin üzərində qurulub bütün sistem. Fərəh Əliyeva, sənin nə ixtiyarın var ki? Sənə verilən məktubları Kemalın özünə göndərsən. Niyə? Ceyhun Bayramov, təhsil naziri kimi, sənin nə ixtiyarın var ki? Sən intihar etməkdə olan qızın ərizəsini Kemala göndərirsən. Niyə? Yəni, belə bir absurd bir şeylər var. Məncə, Azərbaycanda idarə edici bir orqan varsa, bir sistem varsa, buna bir dur deməlidir. Yəni, bu belə gedə bilməz. Bir də baxarsan ki, inqilab elə bir universitetdən başladı. Valla, onsuz da elə bu dəqiqə məşhur bir söz var idi. Rəhmətlik Vladimir İliç Lenin deyirdi ki, qığılcımdan alov tövər. Azərbaycanda bütün 10 milyonluq ölkə səthi qığılcımdır. Bu qığılcımlar bir yerə toqquşduğu an alov olacaq. Da sən bunu gözləməyə Avropadan zaten. Mən keçən dəfə demişdim, deyəsən sizə demişdim. Kartof bir yandan, pomidor bir yandan, çörək bir yandan. Onsuz da inqilabdır hər şey. Ayaqlarındakı ayaqqabı inqilabdır, köynə inqilabdır. Qardaş, Azərbaycanda uşağına palto ala bilməyən ata potensial inqilabın lideridir. Sən doğru oturubsan bütün
ingiliscə bilir bu uşaqlar, fransızca bilir bu uşaqlar. Sən bunlarla nə mübarizə apara biləcəksən? O gündə onun biri bəyanat verdi, deyəsən Müsahilə xanım idi. Dedi ki, indi biz yaxşı, ölkə mətbuatına bizi çıxmağa imkan vermirlər, bizim hamımız ingilis dilində bilirik. Biz şeyə çıxaq, Avropa mətbuatına çıxaq, BBC-yə çıxaq, Guardian-a çıxaq, Washington Times-a çıxaq. Xəstədirlər bunlar, dəlidirlər bunlar. Qoca-qoca kişilərsiniz, gedin nəvələrinizlə oynayın da, bədbəxt uşaqlar. Pulunuz var, eviniz var, eşiyiniz var, hər cür zibilləriniz var, hər yerdə villalarınız var. Çıxın, gedin, rədd olun, boğazımızdan düşün da. Qoyun, bəlkə bir paraca önümüz açsın, bu millətin önü açsın. Əvəz bəy, Kamal Abdullahın sözçüsü müsahibəsində belə bir ifadə işlətdi ki, Əvəz Zeynalı və ətrafına topladığı media qurumları. Ümumiyyətlə, siz bu ayrı seçkiliyi nə dərəcədə doğru sayırsınız və hətta biz, mən şəxsən onu, Kamal Abdullahını efirimizə dəvət eləyəndə Cavid bəy belə bir ifadə işlətdi ki, mən gəlmişəm də. Niyə görə bunlar azad medianın qarşısına çıxmaqdan qorxurlar? Əgər bilmirəm, fikir vermişsiniz yoxsa yox, son zamanlar ona mətiyə yağdıran media qurumları da var. Valla, ölkə bilirsiniz nədir? Var böyük diktator, var biraz balaca, ondan balaca, ondan balaca. İndi bura gələn lap balaca. Yəni, bu özünü rəhbərinə oxşatmaq istəyən bir. Mən təəssüf edirəm, cavan, istedadlı. O gün də dedim mən, onlara da dedim. Baxın, Azərbaycanda məxsusən gələn adamlar, jurnalistlər heç bir vəzifəli, vəzifəsiz məmur üçün, pullu, pulsuz biznesmen üçün bir-birinə dil uzatmamalıdır. Biz Azərbaycanda jurnalistikanın bu qızıl qanununu tətbiq eləsək, mən 20 ildir, 25 ildir mən bunu deyirəm. Hamıya demişəm ki, qardaş, hökumətə görə, müxalifətə görə, əliyə görə, vəliyə görə, dəliyə görə heç kim bir-birinə qələm çalmaz. Sən jurnalistsin, qardaş, sən nə işin var? Sən həqiqəti gör, həqiqətidir. Deyə bilmirsənsə, sus. Susa bilmirsənsə, çıx gedişdə. Yəni, buna nə ehtiyac var ki? İndi deyirlər Əvəz Zeynalı ətrafında olan, Allah da bilir ki, mənim ətrafımda bir media şəbəkəsi yoxdur. Allah onu da bilir ki, hamı da onu bilir ki, mənim bir balaca imkanlarım olsa, bütün Azərbaycanın azad media şəbəkəsi mənim olar. Zatən o taxt da mənimdir. Müstəqil Azərbaycanda, müstəqil medianın taxtı mənimdir, Əvəz Zeynalındır. Mən o taxtın uğrunda 28 ildir vuruşuram. O taxtın uğrunda da, özə müstəqil media gözəl bir şeydir. Bunun o qədər varisləri var ki. Gerçəkdən, müstəqil medianın varisləri o qədərdir ki, özü olan, sözü olan, şəxsiyyəti olan, kişiliyi olan, ləyaqət olan, hər kəs müstəqil medianın taxtının varisidir. Çünki Əvəz Zeynalı gedə biləcəksə, orada otura biləcəksə, nə mutlu. Bir balaca yanlış eləyəcəksə, anında düşdü oradan. Çünki bu müstəqil media deyilən şey başqa şey qəbul edəndir. Mənim ətrafımda media qurumu yoxdur. Media qurumları yoxdur. Amma mənim çox istədiyim redaktorlar var, mənim çox istəyən redaktorlar var. Dünən Kamal Abdullahın şəbəkəsindən ayda maaş verdiyi ən azı 10 redaktor mənə zəng edib ki, rədd olsun onun pulu da, onun təpəsinə dəysin, bizim üçün öncə sənsin. Mən də demişəm, siz sakitcə pulunuzu alın, heç nəyə də bir üzə verməyin, qoy Kamalın pulu geçsin müstəqil mediyaya. Lap elə hakimiyyət yönlü media olsun. Mən onu həmişə demişəm, hakimiyyət yönlü mediyada bizim sıralarımızda olmalı və olacaq onlarla adam var. Sabah Azərbaycanda bu boyda media şəbəkəsinin, müstəqil medianın qurulmasına imkan verilsin. O, gördüyünüz o yekə-yekə media qurumları var, bir gün boşalacaq. Bir günün içində boşalacaq ki, hamı müstəqil media gələcək. Mən onları tanıyıram. Mən o adamların adlarını bilirəm, hamısını tanıyıram. Onun hamısının ürəyi manqal kimi bu vətənin müstəqil mediasının uğrunda vuruşandır. İndi Kamal kimi adamlar yığılır, biri orada atalarının, analarının adına layiq qara siyahı yazır. O qara siyahını tutanların hamısı. Yeri gəldi deyirəm. Bizim müstəqil media salanların hamısının o siyahıda öncə ataları, valideynləri, əcdadları layiqdir. Mən bir gün o siyahını tutacaq. Mənim beynim o qədər normal deyil. Mən bir gün o siyahını tutacaqam. O siyahını tutanların valideynlərinin hamısını düzəcəm. Deyəcəm, xuralın və ya millətin qara siyahısı. Bunu eləyəcəm, bilsinlər. Hamısı, mətbuat şurası o sallaq qulaqlarını açsın, getsinlər. Yaxşı qulaq həkiminə lora, yaxşı lor tanıyıram mən. O qulaqlarındakı kirləri, pastarı yudursunlar, eşitsinlər bunu. Çünki bunlar bu ölkəni, o, bəzi nətər insanlar Avropaya qaçırdıblar, indi oradan qarşısını ala bilmirlər, o söhüşləri. Bunlar ölkəni ona hazırlayırlar. Siz normal media müstəvisi qurun. Biz əlimizlə, əməyimizlə,
Burada bir dənə kameramız var. Düzməyə baxan kameranın 3 saatdir biz dizaynını tuta bilmirik. Bizdə deyirlər. Siz nə hüquqla, nə haqla biz bu ölkədə gecə-gündüz işləyəcəyik? Siz də bizə deyəcəksiniz. Ətrafında bir qrup media var. Nə gözəl bəy İstanbul. Sənin ətrafında nə var? Kamal Abdullah. Aparatı susturubsan. Prezident administrasiyasını susturubsan. Deyirsən, mən filan kəsin adamıyam, arxamda filan kəs var. Təhsil naziri səndən çəkinir. Tələbələrin hamısını çeviribsən, bir-birinə düşmən eləyibsən. Müəllimlər qorxularından müəllim yoldaşlarına salam vermir. Qadınların haqqında olmazın iftira atıb sözlər çıxardırsan. İşçilərinin maaşını kəsirsən. Pulun paran sel kimi. 100-200 Azərbaycan qəzetlərinə, saytlarına pul buraxırsan. Sən bizim qabağımızda çibin deyilsən. Kimin ətrafı güclüdür indi? Bizim sözümüz var, ürəyimiz var. Cəsarətimiz var, elə də jurnalistlər var. Mən də eşitəndə ki, əvvəl Zeynalı Kamal məhkəməyə verib, 10 dənə balicə-balicə uşaqlar, azad, səndən 100 dəfə böyük uşaqlar, balicə-balicə kameralarını, telefonlarını götürürlər, gətirirlər, olur, hamısı da canlı yayın verirlər, sən də dəvə olursun. Sən nə ilə vuruşacaqsın, sən nə ilə vuruşa bilərsin? Ona görə də bizə o şeylər keçmir. Mən kaş ki, bizim imkanımız ola, kaş ki, imkanımız ola, biz normal media şəbəkəsi quraq. Kaş ki, o Allah eləyə ki, o İlham Əliyev eşidə normal bir müstəqil media şəbəkəsi qurar. Heç bir bu ölkəyə zəval yoxdur. Rüşvəti də mediadan xəbərsiz yeyirlər, ölkənin varını, pulunu, dövlətini də mediadan xəbərsiz dağıdırlar. Bax, universitetlərdə elə qanunsuzluqlar da elə olur, dənizi də hasarlayırlar, gölü də hasarlayırlar, insanları da göz yaşlı qoyurlar. Niyə qoyurlar, bilirsiniz mi? Ölkədə normal media yoxdur. Normal media olsa, bunların bir dənəsi cıqqırını çıxarda bilməz. Cıqqırını çıxarda bilməz, bütün bu ölkəni əhatə edəyərik. Ona görə hələ ki, belə qoy, davam eləsin. İnşallah, mən əminəm ki, bu tabular bir gün yıxılacaq. O zaman, həqiqətən də Kamal müəllimin arzusunu mən həyata keçirdəcəm. Mən çox nəhəng bir media şəbəkəsi quracam, müstəqil media şəbəkəsi. Hə, onda onlar bir gün davam gətirə bilməzlər. Müstəqil ölkələrdə, normal demokratik ölkələrdə Kamal kimi adamın fatihəsi o qızların məhkəməyə müraciət elədiyi gün bitməli idi. Bunun normal, demokratik təfəkkür olsa, bunu məhkəməyə verən kimi bu çəkilməli idi ki, qoyun məhkəmə proses etsin, sonra gəl. Bu özünü, qüdrətini 3 dənə qadının üstündə göstərir, elə deyir ki, mən buyam. Əvəz bəy, məhkəmənin ədalətli qərar çıxaracağına ümidiniz var? Bu məhkəmə ədalətli ola bilməz. Hakim də ədalətli deyil. Düzdür, o günü biraz güldü, elədi, bizim başımızı qatmaq istədi. Amma mən onu qəzəbli-qəzəbli gəlib sizə xüsusi icraat eləyəcəm filan-filan hoqqasından sonra mən baxdım. Ümumiyyətlə, Azərbaycanda bəlkə yaxşı hakim ola bilər. Bəlkə onlarla oturub doğrudan da bir yerdə yemək, içmək, bəlkə xatirələrindən danışmaq olar. Məsələn, mən ağır cinayətlərin bir hakimini tanıyıram, adını deməyim. Hər il Kraliçanın ad günündə biz ondan görüşürük. Çox maraqlıdır. İldə bir dəfə Kraliçanın ad günündə o adamın durduğu yer var. Gedirik ki, o da oradadır. Hə, ağır cinayətlərin ən amansız hakimlərindən biridir. Ay Allah, o orada elə söhbətlər edir. Çünki orada da səs, zat belə o dizayn elədi ki, o qulaq asmaqdan imkanları yoxdur. Biraz rahat olurlar da, biraz rahat danışırlar. Yəni, onlarla elə tədbirlərdə zat oturmaq olar, bir çay içmək olar, bəlkə yemək yemək olar, amma Azərbaycanda ədalətli hakim yoxdur. Sistem onu buraxmır yaxına. Ondan əlavə bu məhkəmənin sədri Araz Qurban, Araz Kazımov. Araz Kazımov Kamal Abdullahın birbaşa qulluğunda olan adamdır. Onun atası Nurəddin Kazımov uzun illər Dillər Universitetində akademik olub. Onu Kamal Abdullah dəfn eləyib, onun xatirə gecəsini keçirib Kamal Abdullah. Araz da onun qarşısında mənəvi borcu olan bir adamdır. Məhz ona görə də 4 adam məhkəməyə verilib, onu bircə mən Binəqədi rayonunda qeydiyyatdayam, ona istinad edib orada məhkəməyə veriblər. Təbii ki, başqa bir məhkəmədə olsa ədalətli qərar mı çıxacaq? Yox, amma bu məhkəmədə ola bilməz. Bu məhkəmədə bu vəkillə proses gedə bilməz. Kamal Abdullah vəkilini də dəyişməlidir. Çünki vəkillər haqqında qanuna, vəkillərin peşə etikası kodeksi var, bir əsasnaməsi var. Onu vəkillər kollegiyası qəbul edir. Kodeksin hər bir maddəsini pozub bu vəkil. Ona görə bu vəkillə və bu məhkəmə ilə proses ola bilməz və yəqin ki, bizim önümüzdəki proseslər çox maraqlı olacaq. Amma mən sizə bircə şey deyim ki, bu Azərbaycan tarixinə düşəcək. Yəni, Azərbaycanda media tarixinə düşəcək bir məhkəmə prosesi olacaq. Çünki adamlar özünə ziyalı deyib, amma zorla,
hələ qorxu ilə, məsələn bir vəkil, vəkil vəkil müsahibə verib mətbuata, deyir ki, mən özümə nifrət edirəm ki, mən əvvəl Zeynalını vurmadım. Əsasnamədə deyir ki, vəkil heç bir halda, heç bir şərtdə, heç bir kəsi hədələyə bilməz, təhdid edə bilməz, hədə qorxu gətə bilməz. Təkcə bir maddən deyirəm, başqalarını demirəm. Və vəkil davam edir ki, əgər növbəti məhkəmədə o proseslər olacaqsa, asimetrik cavab verəcəm. Yəni, vəkil indidən bizi hədələyir. Çünki vəkili Anar Bağırovla Vəkillər Kollegiyasında Kamal Abdullah Universitetdə doldurub göndərir. Bu tip vəkillə, bu tip məhkəmədə proses davam edə bilməz. Biz vəkildən də imtina verəcəyik, etiraz. Biz məhkəməyə də etiraz edəcəyik. Biz aidiyyatı yerə də etiraz edəcəyik. Ondan sonra indi hansı məhkəmədə olsa, vaxtımız var, bütün ömrümüz məhkəmələrdə keçir, nə qədər də gedəcək, məhkəməyə davam edəcək. Əvəz bəy, təşəkkür edirəm, vaxt ayırsın. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Xural.com saytının rəhbəri Əvəz Zeynalı idi. Sağ olun, salamat qalın.